Sağlam asker! Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə qaldırılmalıdır və qaldırılacaq. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin doğum günüdür. O, 1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olub. 1967-77-ci illərdə Bakıda orta məktəbdə oxuyub. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutuna daxil olub. Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunu bitirdikdən sonra institutun aspiranturasına qəbul edilib. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri namizəd dərəcəsi alıb. 1985-1990-cı illərdə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunda müəllim işləyib. 1991-94-cü illərdə özəl biznes sahəsində çalışmışdır. Bir sıra istehsal kommersiya müəssisələrinə rəhbərlik edib. 1994-cü ildən 2003-cü ilin avqustuna qədər Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti, sonra isə birinci vitse-prezidenti olub. Suveren Azərbaycanın neft siyasətinin geosiyasi aspektlərinə dair bir sıra tədqiqat işlərinin müəllifidir. Siyasi elmlər doktorudur. İlk dəfə 1995-ci və 2000-ci illərdə Milli Məclisdə seçilib. 2003-cü ildə Azərbaycan Respublikasının baş naziri vəzifəsinə təyin edilməsi ilə əlaqədar olaraq deputat səlahiyyətlərinə xitam verilib. 1997-ci ildə Azərbaycan Milli Olimpiya Komitəsinin prezidentidir. İdmanın və Olimpiya hərəkətinin inkişafında böyük xidmətlərinə görə Beynəlxalq Olimpiya Komitəsinin Ali Ordeni ilə təltif edilib. 1999-cu ildə Yeni Azərbaycan Partiyasının sədrinin müavini, 2001-ci ildə sədrin birinci müavini, 2005-ci ildə isə partiyanın sədri seçilib. İlham Əliyev 2001-2003-cü illərdə Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin rəhbəri olub. 2003-cü ilin yanvarında Avropa Şurası Parlament Assambleyasının sədrinin müavini AŞPA-nın büro üzvü seçilib. 2004-cü ilin aprelində AŞPA-nın fəaliyyətində fəal iştirakına və Avropa ideyalarına, sədaqətinə görə AŞPA-nın fəxri üzvü diplomu və AŞPA medali ilə təltif edilib. 2003-cü il avqustun 4-də Milli Məclis tərəfindən təsdiq edildikdən sonra Azərbaycan Respublikasının baş naziri təyin edilib. 2003-cü il oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilib. Prezident seçkilərində seçicilərin 76%-dən çoxu İlham Əliyevin lehinə səs verib. 2003-cü il oktyabrın 31-də vəzifəsinin icrasına başlayıb. 5 il sonra 2008-ci ildə yenidən prezident seçilib və hazırda prezident vəzifəsini icra edir. Rus, ingilis, fransız və türk dillərini bilir.
Nil qanadlı, kervan başı İlham adlı, oddan keçmiş, sudan keçmiş, Heydər adlı bir müdrikin ağıl idrak deryasından sular içmiş. Ucaldığı bu zirvədən onu heç kim indirənməz. Kervan gedir öz yoluyla, bu yolundan onu heç kim döndərənməz. Çünki bu yol haq yoludur, ədalətin, həqiqətin düz yoludur, öz yoludur, tam doğrudur. Bu yol qolları bağlı Qarabağa, Qubadlıya, Zəngilana, həm Ağdama, həm Laçına, həm də Şuşaya doğrudur. O bu yolla gedəcəkdir, dağlar daşlar əssə onu. O bu yolla gedəcəkdir, ildırımlar kəssə onu. Öz xalqına başdan başa ilhamdır o. O bu yolla gedəcəkdir, üzü dönməz qılınc üzlü ilhamdır o. O bu yoldan dönməz qəti, onun hər bir damarında Heydər adlı qan axır. O bu yoldan dönməz qəti, Heydər adlı məhəbbətdən doğulmuş o. Kervan gedir öz yoluyla, mənzil başı yolu bəlli. Kervan gedir öz yoluyla, başda gedən ulu bəlli. Hürmətli Prezidentimiz İlham Əliyevi, 55 yaşım münasibətilə səmimi qəlbdən təbrik edirəm. Və ümid edirəm ki, Azərbaycanın suverenliyi, ərazi bütövlüyü uğrunda apardığı mübarizəsində qalib gələcək, uzun ömür can sağlığı. Cənab Prezidentimiz, Cənab İlham Əliyev, doğum günü münasibətilə onu təbrik edirik, uzun ömür can sağlığı arzulayıram. Prezidentimizin siyasətini dəstəkləyirik, bütün ölkənin gəncləri kimi biz də daima onun siyasətini dəstəkləyirik və siyasətini bəyənirik və hər zaman onun əməllərini gözləyirlər. Qonaqlarımızın azad olunması üçün əmri gözləyirik və bir daha təbrik edirik, uzun ömür can sağlığı arzulayıram. Azərbaycan xalqının daha siyasətçisi Ulu Öndər, daha Heydər Əliyevin siyasi davamçısı, layiqli davamçısı olan möhtərəm Prezidentimiz İlham Əliyev cənablarına 24 dekabr doğum günü münasibətilə ən səmimi arzularımızla təbrik edirik. Onun siyasətini dəstəklədiyimizi bildiririk. Bir daha Asan ailəsi olaraq, Asan ailəsinin bir nümayəndəsi olaraq mən də təbriklərə qoşuluram və ona uzun və sağlam ömür arzulayıram. Doğum gününüz mübarək olsun. Mənim Prezidentimiz İlham Əliyevin ad günü münasibətilə onu təbrik edirik. Ona uzun ömür can sağlığı arzu edirik. Arzu edirik ki, Allah təala onun nəfəsini üstümüzə nəsib etsin. Bax, Azərbaycan indiki qədər güclü olmamışdır. Biz öz taleyimizin sahibiyik. Biz müstəqil ölkəyik. Biz azad xalqıq, biz dünya miqyasında öz layiqli yerimizi tutmuşuq və müstəqillik, inkişaf yolu ilə bundan sonra da gedəcəyik. Bu yolda bütün Azərbaycan xalqına yeni uğurlar arzulayıram. Sağ olun.